Hoş geldiniz. Salam aleyküm. Sizinle fəxr edirsən, aferin. Salam aleyküm. Fəxr edirik. Həmişə fəxrimizsən. Sağ ol. Sağ ol. Sağ ol. Dövlətimizin başına əski olmuyor. Çok sağ olun. Sağ ol. Hoş gördük. Sağ olun kızım. Sağ olun. Sağ olun. Hoş gelmişsiniz. Siz de Doğma hoş vətənimizə. gelmişsiniz. Siz de hoş gelmişsiniz. Hoş geldin. Sağ olun. Sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun. Əziz Xorovlular, sizi ürəkdən salamlayıram. Bugün Xorovlu kəndinin tarixində çox əlamətlər, unudulmaz tarixi bir gündür. Kəndin sakinləri öz doğma torpağına qayıdırlar. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Burada xoşbaxt yaşayın. Dövlət sizin üçün bütün şərait yaradıb. İndi Xorovlu kəndi göz oxşayır. Çox gözəl binalar, məktəb, uşaq bağçası, tibb məntəqəsi, iş yerləri yaradılır. Evlərin sayı 334'dür və burada birinci mərhələdə 1400 insan məskunlaşacaq. Məndə olan məlumata görə işğala qədər Xorovlu kəndində 1500 adam yaşayırdı. İndi təbii ki, ailələr böyüyüb və Xorovluların sayı 2000-dən bir qədər çoxdur. İkinci mərhələdə digər vətəndaşlar üçün də evlər tikiləcək. Ancaq hesab edirəm ki, bu birinci mərhələdə görülən işlər təqdirə layiqdir. Burada rahat, xoşbəxt həyat sürmək üçün bütün imkanlar var. Xorovlu kəndi Vətən müharibəsinin ilk həftəsində erməni işğalından azad edilmişdir və əslində bizim zəfər yürüşümüz bu bölgələrdən başlamışdır. Cəbrayıl, Füzuli istiqamətində irəli gedən bizim əskəri zabitlərimiz düşmənin bir neçə müdafiə xəttini yara bilmiş və beləliklə gələcək zəfər yürüşümüzü şərtləndirmiş. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların əziz xatirəsi daim bizim qəlbimizdə yaşayır, yaşayacaq. Düz 5 il bundan əvvəl bu ərazi işğaldan azad edildi və bu şanlı tarix hər zaman bizim qəlbimizdə yaşayacaq. Bir neçə gündən sonra biz tarixi zəfərimizin 5-ci il dönümünü qeyd edəcəyik. 8 noyabr zəfər günü bizim tariximizdə olan ən parlaq səhifədir və 5 il bundan əvvəl tarixi zəfərimiz bütün dünyaya səs salır. Azərbaycan xalqı mərd xalqdır, qəhrəman xalqdır, iradəli xalqdır, öz torpağına bağlı olan xalqdır. Biz sübut elədik ki, biz işğalla barışmaq fikrində deyildik. Halbuki bunu dəfələrlə bəyan etmişdik. Döyüş meydanında 300-dən çox şəhər, qəsəbə, kənd azad edildi və Ermənistan məcbur oldu kapitulyasiya aktına imza ataraq təslim olmağa məcbur olmuşdur. O gündən bu yana quruculuq işləri ilə məşğuluq. O gün bütün Qarabağ və Şərqi Zəngəzur tikinti meydançasıdır. Artıq 50 mindən çox insan Qarabağ, Şərqi Zəngəzurda yaşayır, çalışır, təhsil alır. Bunlardan hardasa 20 mini keçmiş köçkünlərdir ki, öz vətənə, doğma torpağına qayıdıblar. Qalan isə müxtəlif işlərdə işləyən vətəndaşlardır. Böyük qayıdışın əyani sübutu bugün gözümüzün önündədir. Və belə gözəl şərait yaratmaqla Azərbaycan dövləti bir daha öz
siyasətini göstərir. Və işğal dövründə köçkünlərlə, o vaxtki köçkünlərlə çoxsaylı görüşlərimdə mən demişdim ki, torpaqlar işğaldan azad olunandan sonra gözəl şəhərlərimiz, kəndlərimiz yenidən qurulacaq, əvvəlkindən daha gözəl olacaq. Bax, bugünkü gün bunun sözlərin əyani sübutudur. Bugün sizin həyatınızda yeni dövr başlayır. Siz uzun illər, 30 il ərzində köçkün, qaçqın həyatını yaşamısınız, mənəvi əzablar çəkmişsiniz, ağır şəraitdə, xüsusilə işğalın ilk mərhələsində ki, köçkünlərin mütləq əksəriyyəti çadır şəhərliklərində yerləşmişdir. Ona görə bugünkü reallıq, bugünkü gün o cümlədən ədalətin təntənəsidir. Ədalətə inanmaq lazımdır və onu təmin etmək lazımdır. Bax, bizim xalqımız həm ədalətə inanıb, həm də onu təmin edib. Bu torpaqların sahibləri bizik, düşməni öz torpaqlarımızdan qovmuşuq və bugün gözəl həyat qururuq. Sizi bu münasibətlə ürəkdən təbrik edirəm. Sizə xoşbəxtlik, can sağlığı. Sağ olun. Azərbaycan var olun. Çox sağ olun. Sizin sayənizdə biz bugün çox gözəl günlərə çıxmışıq. Sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin. Qarşımıza rəhmət eləsin. Əbədi prezidentimiz olasınız. Can sağlığı versin. Sağ olun. Həmişə xalqımızın başında həmişə sağ olun. əziz olasınız. Çox sağ olun. İşğal dövründə harada yaşamışsınız? Bakıda. Bakıda. Sizin sayənizdə. Şəraitiniz burada necə idi? çox əla. Sizin sayənizdə hər bir yerdə bizim şəraitimiz yaxşıdır. Allah sizə can sağlığı versin. Mehriban xanımlar buradan bizim nə qədər salamlarımızı, çox istəklərimizi bildiririk. Sağ olun, çox sağ olun. Dövlətimizin başından əskik olmayasınız. Sizin sayənizdə Azərbaycanımız günü-gündən gözəlləşəcək. İnşallah. Gənclər də həvəslə qayıdıblar da hər halda. Çox sevincimizin bugün həddidudu yoxdur, cənab prezident. Bu şəhidin xanımıdır, yəni bu iki övladı var, yəni əlbəttə həvəslə bugünkü gün biz Allah şəhidlərimizə rəhmət eləsin. bütün şəhidlərimizin məqamımız olsun. Çox sevincli bir günümüzdür. Allah sizləri var eləsin, Allah sizi qorusun, balalarınızı Sağ olun. qorusun. Sağ olun. Var olasınız. Bir ana kimi təşəkkür ederim. Təşəkkür ederim. Tarixi bu qürur verici günü bizə yaşatdığınız üçün xüsusi təşəkkür edirəm. Sağ olun. Bilirsiniz ki, Cəbrayıl şəhərində də artıq keçmiş köçkünlər yerləşib. İndi Cəbrayıl şəhərində ikinci və üçüncü yaşayış kompleksinin təməli qoyulacaq bugün. İnşallah. Burada yaşayacaq insanların sayı çoxalacaq. Eyni zamanda bugün Cəbrayıl şəhərində şəhər məscidinin təməlini qoyacağım. Bununla bərabər bilirsiniz ki, Cəbrayıl rayonunda iş yerləri də yaradılır. Araz Vadisi sənaye zonası artıq fəaliyyətdədir. Orada 3 müəssisə fəaliyyət göstərir. Amma yaxın gələcəkdə onların sayı hardasa 20-yə çatacaqdır. Yəni iş yerləri ilə bağlı burada heç bir problem olmayacaq. Bu cümlədən Cəbrayıl şəhərində bugün 2 günəş elektrik stansiyasının təməli qoyulacaq. Üçüncü ən böyüyü isə artıq icra müddətindədir və onu da bildirməliyəm ki, bu bölgənin təbii ki, çox gözəl kənd təsərrüfatı potensialı var. Eyni zamanda günəş enerjisi də burada istehsal olunacaq. Və burada istehsal olunacaq günəş enerjisi bütün bu bölgəni təmin edəcək. Çünki Cəbrayıl və Zəngilan rayonlarında icra edilmiş və ediləcək günəş və su elektrik stansiyaların gücü hardasa 400 megavata çatacaq. Yəni 400 megavat böyük bir şəhərin tələbatını ödəyən bir gücdür. Eyni zamanda iş yerlərinin yaradılması ilə bağlı daim biz işləyirik. Burada da
kənd təsərrüfatı ilə məşğul olmaq, heyvandarlıqla məşğul olmaq üçün şərait yaradılacaq. Təbii ki, həyat-yani sahədə də indi digər artıq istifadə verilmiş kəndlərdə olduğu kimi əkin-biçinlə məşğul olmaq mümkündür. 12 sot həyat-yani sahə hər biriniz üçün ayrılıb. Amma burada digər böyük yerlərdə, yəni həm örüş, həm də ki, əkin üçün yararlı olan torpaqlarda kənd təsərrüfatı ilə məşğul olmaq mümkün olacaq. Yəni işsizlik Qarabağ, Şərqi Zəngəzurda olmamalıdır və bütün bu şəhər və kəndlər tikiləndə bunu biz əsas vəzifə kimi qoyuruq ki, burada yaşayan insanlar işlə təmin olunsunlar. Çok sağ olun. Allah can sağlığı versin. Bizim için hoş olsun. Təbrik edirəm. Ben şahsen Horoğlu sakinler adından size çok minnettarlığımızı bildiririk. Sağ olun. Allah sizi, halkımızın, devletimizin, böyle güzel balalarımızın size eski eylemesin. Həmişə var Çox olasınız. sağ olun. Allah Sağ olun. balaları Sağ olun. Bugün kendimize gelende biz hakikaten kendimizi tanıyabilmek. Sanki bir Şveysariyadır, necə bir böyle çok möhtəşəm, həddindən artıq möhtəşəm. Biz sizə... Azərbaycan standartları belədir. Bəli, bəli. Təbii ki, sizin sahibinizdə, cənab Sağ olun. prezident. Biz həqiqətən də inana bilmədim. Yəni bir kənddə bu qədər şəraitlər, bu qədər gözəlliklər. Allah sizdən razı olsun. Siz təşəkkür edirik. Bugünkü gün bizim sevincimizə sevinç qatdınız. Gəldiniz bir yerdə, bizlə bir yerdə Əlbəttə. köçməyimiz üçün bizə təbrik etdiniz. Çox sağ olun. Allah Neçə sizdən razı yaşınız var olsun. idi? Mən 12 yaşımda çıxmışam 12. kənddən. Amma Yəni xatırlayıram, xatırlayırsınız. çox bəli, çox gözəl xatırlayıram. Allah sizdən razı olsun cənab prezident. 27 yaşımda da mən çıxmışım, 27 da 60 yaşımda geri qaldım. Sağ olun Nə ilə cənab məşğul prezident. idiniz burada o? Burada heyvandarlığından bir də Heyvandarlıq. özüm şofer idim, maşınla hərəkət ediyor vaxt. O vaxt kənd Sonra- necə idi? Kənd indi hər bir tərəfdə deyim, dağda, daşda indi şəhər tiplidir, gözəldir. tiplidir. Möhtəşəmdir. Təşəkkür edirəm prezident. Amma Çox- Xoroğlu yerində tikilib. Tikilib yerindədir, öz yerindədir. O vaxt burada yəni belə əsas məşğulluq belə maldarlıq idi. Ancaq maldarlıq, təsərrüfat işləri. Təsərrüfat. Üzümçülük idi. Cəbrayla, üzümçülük. Pambıq yoxdur. Taxıl, bəli, Maldarlıq, heyvandarlıq. heyvandarlıq. Bəli, bəli. Çox yüksəkdir. İndi də Sağ olun, var olun. daha belə müasir üsullarla kənd təsərrüfatını inkişaf etdirmək üçün imkanlar var. Burada həm aqroparklar yaradılır, eyni zamanda indi burada kənd təsərrüfatı ilə məşğul olanlar üçün şərait də yaradılacaq. Torpaq sahələri, əkin, biçin, heyvandarlıqla. İndi bir çox artıq azad edilmiş kəndlərdə kənd təsərrüfatı ilə məşğul olanlar var. Həm maldarlıqla məşğul olan var, arıçılıqla, meyvə bağları salınır, üzüm bağları. Yəni bax bu kəndin ətrafı da bax kənd kimi gözəl olmalıdır. Onu da siz eləməlisiniz. Sağ olun. Dövlət də təbii olaraq olun, çox sağ olun. dəstəyini verəcək. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik, çox sağ olun. Kəndin cəmaatı çox zəhmət keçdi. Biz harda məskunlaşmışıqsa, oranı yaşıllaşdırmışıq. Bəli, bəli. Çox sağ olun. Harda Bu siz dillərə dastan bu kəndi bu şəraitdə, bu vəziyyətdə bizə qaytardığınız üçün Sağ olun. mən də kənd sakinləri adından Yemeğiydi təşəkkür burada. bildirirəm. Yemeğe bitirdi. Su- Qəşəng üzüm yok. Su. Yox, susuz. Yemeğiydi. Texniki üzüm yoxsa süfrə üzüm? Süfrə üzümü, Şərab şarap zavodu var zavodları, idi. şarap zavodumuz da vardı. Cəbrayıl'da. Burada da var. Burada da, kənddə də var. Yukarıda o kolhoz hayatı diyelim oradaydı. bu Büyük təpədə. İsviç zavod da var idi, çarı zavod da var idi. Yemeğe bitirdi burada. Takılda, Yəni Üzüm. torpaq Torpaq. mümkündür. Çox yaxşı. Bu bölgənin torpağı ümumiyyətcə çox yaxşı. Bu Qarabağ zonası torpağı bəzi yerlərdə bax belə qara, qapqara torpaqdır. Çox məhsuldar torpaqdır. Amma düşmən buranı işğal eləyib, viran qoyub. Görürsünüz. Bir dənə də salamat bina qoymuyor. Dağıdıb və daşları da söküb aparıb burada satıb. sağ olun, çok sağ olun. Allah köməyiniz olsun. Allah Mən köməyin həmişə olsun. deyirəm, biz
qisasımızı döyüş meydanında aldı. Sağ ol. Şəhidlərimizin qanında Bizim başımız aldıq. uca oldu. Uca Ədaləti də bərpa elədik. Bütün düşmənləri də qovduq torpağımızdan. Belə. Teşekkür edirik. Sağ ol. Siz də əziyyət içində yaşamısınız. Bəli. Mən bunu bilirəm. Mən bu işğal dövründə köçkünlərlə neçə dəfə görüşmüşəm. Neçə biz şəhərcik saldıq. Bəlkə də 100-ə yaxın qaçqın şəhərciyi. Çadır şəhərcikləri 2007-ci ildə ləğv olundu. Mən 2003-cü ildə prezident seçiləndə demişdim ki, 5 ilə bir dənə də qalmayacaq. 4 ilə oldu. Sonra 100 minlərlə, hardasa 300 minə yaxın qaçqını yerləşdirdik yeni binalarda. Amma yenə də indi doğma torpaq başqa şeydir. Doğumu ayrı. Doğma torpaq başqa. Başqadır. Siz harada yaşamışsınız? Bakıda. Bakıda. Hələ buradan çıxanda Yok, birbaşa. burada Çadır şəhərciyində yaşadık. Ha, Orada da Çadır. soyuğa dözənmədik, ondan sonra Bakıya. Bakıya. Tabii oldu. Bu işğalı xatırlayırsınız. Hamısı xəstə. Axırıncı elə bu kəndə yerməni girəndə bir çıxmışıq. Özü bu çok Hardan girmişdilər? Erməni bak bu yüzden girdi. O Daşkızan kendi var orada. Oradan girdi bizim kende. Bir de Füzuli taraftan asfaltından geldi. Biz de bu da bura orta kərizimiz. Buradan açtık o dağın o tarafına, dağın o tarafıyla Araza taraf gittik biz. Arada. En axırıncı elə oradan çıxmışıq. Belki yeri asfalta ve Araz qırağı Beyləqanza çıxdıq getdik. Yara İrandan adladı. O vaxt İran daranı kəsdi, imkan Bəli, vermədi. Zəngilanlar arazı keçdilər o tərəfə. Buradakılar isə Bizimkiler de gitti. çay boyunca. Çay boyu gittik. Oradan da İran çoğun imkan vermediler. Maşınlar kaldı. Piyada karşı çoksu. Üzüm bağlarıyla gittiler. Heyvanlar mesela heyvan darlığı da heyvan kaldı. Böyle böyle. Hələ bütün Pis belə günlərdi. bütün Demək ki. hamısı qaldı. Ev, eşik, hamısı. Hamısı dolu kaldı ev eşik. Görə indi deyirdik beynəlxalq təşkilatlara bir dənə beynəlxalq təşkilat bir şeylədi. Eləməz. Hə? Heç nə. İnanımız sen oldun. Bir sen nəfər gəldi dedi Erməniyə ki, buradan çıx, bura sənin deyil. Yok yok yok. Hələ istəyirlər ki, biz də barışaq bu vəziyyətlə. Hələ deyirlər ki, sülh yolu ilə həll eləyək. Deyirəm, yaxşı sülh yolu ilə eləyək, amma eləyək də həll eləyək. Yox, müharibə olmamalıdır. Sonra deyirlər ki, müharibə heç bir nəticə verməz. Yəni, bu məsələlə məşğul olanlar hamısı birləşmişdi bizə qarşı. Hamısı Ermənistan tərəfində. Mətbuatda görürdük de sağ olun. İzleyirik. Dedik çətin idi, çətin zaman idi. Sağ olun ki siz bu torpaqları siz inşallah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Başta komandanımız olmaz, siz qaytardınız torpağı. Sağ olun. Bizim xalqımız da iradə göstərmişdi. Hamımız Barışmadı. inanırdıq. Uşaqlar böyüdü, vətənpərvərlik ruhunda. Bax, ailələrdə, məktəblərdə uşaqlara verilən tərbiyə böyük rol oynamışdır. Yəni bu torpaqları biz gənclərimiz sinələrini qabağa verərək azad etmişdik. Özə Şəhidlərimizə rəhmət. ən çox elə birinci mərhələdə bizim şəhidlərimiz olub. Bu müdafiə xəttlərini keçəndə həm buradan, həm Füzulidən. Elə. Güllə qabağına getmək çox böyük cəsarət tələb Cənab, edir. mənim 38 yaşım var idi. 38. 3 dənə oğlumla çıxmışıq. Hə, biz burada İndi işləyirik. 70, bəli, məktəbin kitabxana müdirəsi olmuşam, orta məktəbin. 3 övladımla, oğlumla orta məktəbdə oxuyurdular, az yaşlıydılar, onlarla çıxmışıq. İndi bax şükür, nəvəmdir, oğlumdur, onlardan gəlmişik. Maşallah. Allah sizə kömək olsun. Hər şey sizin sayənizdə. İndi gənclər də darıxmamalıdır burada. Çünki birincisi doğma torpaqdır. Əlbəttə ki. İkincisi şərait yaxşıdır. Üçüncüsü bütün bu Qarabağ, Şərqi Zəngəzur ən inkişaf etmiş bölgələrdən biri olacaq. İnşallah, Nəinki Azərbaycanda, dünya miqyasında. inşallah. Belə kəndlər harda salınır? Yok yok. Güzel, güzel. Hamının koşarlar. Şəhərlər, Güzel kətlər. yollar.
İndi siz hansı yolla gelmişsiniz buraya? Biz Mahmutlu dediğimiz. Ha, Şükürber'den geldik. Ha, yolu gördünüz. Gördük. Ha. Ele yol olup. Ama buradan oraya Ketten o yol giden de bir yarım saate 40 dakika Şimdi geldik. buradan Zəngilan'a gideceksiniz. Şimdi 10 dakika Ya 20 dakika. Buradan da Zəngəzur dəhlizi keçecek. Büyük ticaret yolu olacak. Yani çok daha bundan sonra daha çok inkişaf edecek. Esas odur ki burada uşaqlar yerləşsin, uşaqlar çoxalsın, ailələr böyüsün, işlər geçsin, abarlı, quruculu, xoşbaxt həyat və sülh. Bundan sonra heç kim bizə qarşı Sayenizde. baş qaldıra bilməz. Sayenizde. Heç kim. Əgər kimsə qaldırsa, yenə də bunu görəcək. Açarların təqdim edilmə mərasiminə başlayırıq. Dəvət olunur Kalbalıyev Hümbət Mirsiyaboğlu. Məndədir. İsmailov Vüqar Vaqifoğlu. Çok sağ olun Cenab Prezident. Şehit atasıyla, ailemle, size uzun ömür, can sağlığı arzuluyorum. Sağ olun. Allah size uzun ömür, can sağlığı versin. Həmişə Azərbaycan xalqının başının üstündə siz olasınız. Çok sağ olun. Ki ne orada kalıp her zaman biri birinci sınıfa gidip biri ikinci sınıfa Allah'ımıza andolsun kitaba çəkir, getirir deyir ki mənə bunu tanıyırsan. Yani bu ilham əliydi. Cəbrail arzusundan yaşayır o nəvələr. 6 yaşı var. Bütün her yeri bəyənmir. Bir dənə deyir mənə Cəbrail belədir. Sizin sayənizdə, atasının kimi igid oğulların sayəsində Allah sizlər var eləsin Sağ həmişə. olun, sağ olun. Sizə Bizlərin çok sağ olun. başının üstündən əski olmaz. Var olasınız. Sağ olun. Çok sağ olun. Məhəmməd Əliyeva Zöhrə Hüseyn qızı. Tabii. Sizin neçə yaşınız var şu anda? İşğal dövründə. Çox sağ ol. Harada yaşamışsınız? İmişlidə vaqonda yaşamışıq. Vagonda. Bəli. Ha. Onun 8 ildə Biləsuvarda şəhərcikdə Qaçın yaşamışıq. Çox təşəkkür şəhərciyində. edirəm. Bu bizim o yaratdığımız Biləsuvar Bəli, şəhəri. bəli, bəli. Çox sağ olun, çox var olun. Sağ olun. Minnətdaram. Sağ olun. İsmailov Beyrək İxtiyaroğlu. Ən oğlumdur da. Oğlum. Ha, gəlin siz də. Gəlin, gəlin. Çox sağ ol. Sağ olun. Həsənova Leyla Vaqif qızı. Sağ olun. Təbrik edirəm. Sağ olun. Sağ olun. Çox sağ ol. Əlizadə Ceyhun Firəddinoğlu. Təbrik edirəm. Sağ olun. Ən aləzlər var. Bax, gəlsin. Çox sağ ol. Sağ olun. Belə bir müstəqil ölkəni yaratdı, qoydu, getdi. O dəmir yumruqda bu müstəqilliyi davam edir. Sağ olun. Səfxanova Həmidə Qəhrəman qızı. Təbrik edirəm. Təbrik edirəm. Çox sağ ol. Həmzəyev Zamiq Şahinoğlu. Çox sağ ol.
prezidentimiz olasınız. Sağ olun, sağ olun. Çox özümüzü çox xoşbəxt hiss edirik. Çok Yaxşı sağ olun. varsınız. Sağ olun. Mikailova Gülcemal Bahadur kızı. Elhamdülillah. Sevinçliler, duygu duyuyor. Çok sağ Sağ olun. olun. Çok sağ ol. Çok sağ olun. Ve Poladlı Efkan Faygov. Tebrik ederim. Tebrik ederim. Çok sağ ol. El birlikte de bir şekil çektirek. Çok sağ ol. Bir daha tebrik ederim.